Salam, Kanal 13-ün gündəlik xəbərlərini izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqlarını nəzər salaq. Vladimir Putini zəhərləmək istədilər. Qüdrət Şükürov əmlaklarını kimlərin adına keçiribmiş. 160 saylı avtobus yenidən qəza törədib. Baş liftçi Saşir Qaralovun təqdimatı ilə işdən qovulub. Qüdrət Şükürovun əmlakını banklardakı milyonlarını kimin adına keçirib? Ətraflı sujetimizdə izləyə biləcəksiniz. Məlum olub ki, Qüdrət Şükürovun işdən qovulması Baş prokuror Zakir Qaralovun təqdimatı əsasında baş tutub. Baş prokurorun bu haqda Bakı Şəhər İcra Hakimiyyətinin başçısı vəzifəsini icra edən Eldar Əzizova müvafiq müraciətindən sonra baş liftçi işdən qovulub. Eyni zamanda Baş prokurorluğun istintaq qrupu Lift Dəmir İstehsalat Birliyində müvafiq yoxlamalara başlayıb. Bu arada Qüdrət Şükürovun işdən azad ediləndən sonra ölkədən getməsi haqda xəbərlər də yayılıb. Baş prokurorluğun mətbuat xidmətinin rəhbəri Eldar Sultanov Qüdrət Şükürovun ölkəni tərk etməsi ilə bağlı yayılan məlumatların həqiqəti əks etdirmədiyini deyib. Lift Dəmir İstehsalat Birliyində müvafiq yoxlamaların başladıldığını da xidmət rəhbəri təsdiq edib. Belə xəbərlər var ki, işdən qovulandan sonra Qüdrət Şükürova yaşadığı ünvanı tərk etməmək haqda xəbərdarlıq edilib, ondan iltizam alınıb. Qüdrət Şükürovun adı illərdir ki, liftlərlə bağlı maxinasiyalarda və korrupsiyalarda hallanır. Onun sərvəti, ailə üzvlərinin dəbdəbəli həyat tərzi haqqında da məlumatlar illərdir ki, mətbuatın gündəmindən düşmür. Bakıda liftlərin durumu hər ötən il pisləşdiyi göz önündəykən baş liftçinin varidatı əksinə artıb. 500-600 manat məvacib alan bir məmurun dünyanın dörd bir tərəfində, Türkiyədə, Avropada, Rusiyada mal-mülk alması, banklardan milyonlarla pul çəkməsi xəbərləri də var. Ən son məlumat isə belədir ki, Qüdrət Şükürov mal-mülklərini bank hesablarındakı vasitələri müxtəlif şəxslərin adına keçirib. Rusiya prezidenti Vladimir Putini zəhərləmək istəyiblər. Pentagon və Ağ Evdə zəhərli məktublar göndərən şəxs daha bir məktubu Rusiya prezidenti Vladimir Putinə ünvanladığını bildirib. Kanal 13 xarici kütləvi informasiya vasitələrinə istinadən bildirir ki, Amerika Birləşmiş Ştatları hərbi dəniz qüvvələrinin veteranı William Clyde Allen bunu məhkəmədə dindirmə zamanı deyib. O, Amerika Birləşmiş Ştatları baş prokuroru Jeff Shins və Böyük Britaniya kraliçası 2. Elizabetaya içində zəhərli maddə sayılan Ritzinin olduğu məktublar göndərdiyini etiraf edib. Bununla belə, William Clyde Allen sözgedən şəxslərin diqqətinə bu məktublarda nəyə çatdırmaq istədiyini açıqlamayıb. Metropolitendə maliyyə pozuntuları tapılıb. Hesablama Palatasının kollegiyası 2016-2017-ci illərdə Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin maliyyə təsərrüfat fəaliyyətinin auditinin nəticələri üzrə hesabatı müzakirə edərək təsdiqləyib. Audit cəmiyyətin idarə aparatında və seçmə qaydada tabeli idarələrində həyata keçirilib və ümumilikdə 5.611.537.000 manat məbləğində vəsaiti əhatə edib. Cəmiyyət tərəfindən 2017-ci il üzrə dövlət büdcəsi vəsaitlərinə proqnoz təqdim edilərkən, əsas fəaliyyəti üzrə daşınan sərnişinlərin sayındakı artımın gəlirlərə və dəyişən xərclərə təsiri nəzərə alınmayıb. Büdcə xərclərinin təsnifatının tələblərinə uyğun olmayaraq, cəmiyyətin fəaliyyətində yaranmış zərərin ödənilməsi üçün dövlət büdcəsi Bundan subsidiya şəklində ayrılmalı olan vəsaitlər başqa paraqraflarda nəzərdə tutulub. ABŞ Senatının komitəsi Lisenberg'in Azərbaycanın səfiri postuna namizədliyini dəstəkləyib. Bu barədə Vaşinqton Senatındakı mənbələr bildirib. Oktyabrın 4-də keçirilmiş dinləmələr zamanı Listenberger'ə Azərbaycanda insan hüquqlarının pozulması və Bakı ilə Vaşinqton arasında təhlükəsizlik məsələlərinə dair əməkdaşlıq haqda suallar verilib. Biz Azərbaycanda siyasi azadlığın məhdudlaşdırılması ilə bağlı narahat olmalıyıq deyə Xarici İşlər Komitəsinin üzvü senator Chris Murphy dinləmələrdə bildirib. Listenberger öz çıxışında Amerika Birləşmiş Ştatları və Azərbaycanın energetika və təhlükəsizlik sahəsində uzun müddət əməkdaşlıq etdiyini qeyd edərək deyib ki, Qərb ölkələri ilə inteqrasiya, enerji boru kəmərləri, ixrac və təhlükəsizlik sahəsində əməkdaşlıq çərçivəsindən kənara çıxa bilər və çıxmalıdır. Birləşmiş Ştatlar qanununun aliliyi, şəffaflıq və insan hüquqlarının qorunması vasitəsilə Azərbaycanla demokratik və açıq iqtisadi prinsiplərin irəliləməsində sıx əməkdaşlığı davam etdirməlidir. Binəyə gedən 160 saylı avtobus daha bir qəza törədib, yaralananlar var.
Hadisə aeroport yolunda qeydə alınıb, belə ki, 160 saylı xətt üzrə hərəkətdə olan marşrut avtobusu minik avtomobili ilə toqquşub. Qəza nəticəsində minik avtomobilini idarə edən 1976-cı il təvəllüdlü Mənsurə Məmmədova və onun 6 yaşlı övladı Rəşad Məmmədov xəsarətlə xəstəxanaya yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, bu son bir həftədə 160 saylı xətt avtobusunun törətdiyi ikinci yol qəzasıdır. Bundan bir neçə gün əvvəl həmin xətt üzrə hərəkət edən marşrut avtobusunun qatarla toqquşması nəticəsində 2 nəfər ölüb, 40 nəfər xəsarət almışdı. Bu gün olan xəbərlərimiz bu qədər. Gələn həftənin birinci günü yenidən görüşmək ümidi ilə. Salamat qalın.